Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycan ordusunun ateşi nəticəsində Ermənistan hərbçisinin ölməsi xəbəri yalandır. Axar az xəbər verir ki, bu barədə reportun sorğusuna cavab olaraq Müdafiə Nazirliyindən bildirilib. Qeyd edilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən dekabrın 4:14:35 radələrində Ermənistan silahlı qüvvələrinin Paşalı rayonunun Sultanbəy yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə güya atəş açılması və nəticədə bir hərbi qulluqçunun ölməsi barədə bu ölkənin Müdafiə Nazirliyinin yaydığı məlumat həqiqəti əks etdirmir, tamamilə yalandır. Qarşı tərəfin təxribat xarakterli məlumatını qəti surətdə təkzib edirik, məlumatda deyilib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.